müxtəlif replikalar oldu, müxtəlif fikirlər oldu. Nərgiz, məncə, mənim təcrübəm daha az olsa da, Zaur Rüstəmov öz qərarından gedirdi. Çox məsləhətləşirsən. Yox, bu məsləhətlərin çoxluğu səni müəyyən qədər bəlkə çaşqınlığa gətirir. Yox, düzdür, mənə məsləhət çox olunur, ancaq bu mənim qərarım. Səhv eləmirəmsə, düzdür mü? 5000 getmişdi, 10000 qalmışdı. Yox, yox, yox. Bu qətiyyən heç kim heç nə fikirləşməsin. Bu mənim öz qərarımdır. Yəni başqasının fikrini təs. Əksinə mənə deyirdilər ki, 16 nömrəni açdırmayın, orada çox böyük məbləğ var. Əslində zaldan elə söz deyirdilər, amma mən böyük məbləğ. Allah elə öz oyunumda da bu məbləğ olsun inşallah. Buyuraq növbəti qutu. Gərginlik artdı. 13 nömrəli qutu. 13 nömrəli qutu. Artıq qutudan isti hiss edirsiniz. Amma bu Nərgiz Rzanı öz fikrindən döndərmir. Açın, açın. Açın. 13 Yaponlarda xoşbəxt rəqəm sayılır, bilirsən də. Hə, demirsiniz artıq. Görürsünüz. İndi görək sizə uğur gətirəcək yoxsa yox? İnşallah gətirər. Təkrar biliyin anasıdır. Bəli. Hər kəs öz qutundan nə düşünürsən? Mavi. Yüz manat amma qırmızılar məsələ ondan başlayır. Yox, gərək, gərək. Yox, problem deyil. Ancaq mən sizə deyim ki, mən 16-nı gələndən fikirləşirdim. Yəni, 16-sı papamın ad günüdür. Onu mütləq açdıracaqdım. Ad günləri Səddamın dəstək xəttidir. Axıra saxlamayacaqdım. Mən Səddamın dəstək xəttindən gedirəm. Vəzal müəllimin də eyni. Yəni, ümumiyyətlə, 20 nömrə, məsəl üçün, mamamın ad günüydü. Mavi çıxdı. Papamın ad günü. Belədir, daha belə. Ayın 28-i idi, o da yoxdur. Artıq o. Növbəti qutu. Valla, qutuların hamısı qırmızı görsən. Qırmızı üzdən... Yox, içi. Üzdən belədir. 12 nömrəli qutu... Fikirləşirəm, Yeganə xanım yenə elə fikirləşir. Yeganə xanım. Bir də axşamız xeyri olsun. Yeganə xanım qutulardan... Əlavə, yəni haşiyədən kənara çıxmaq istəyir. Madəm ki, bu gün ad günləri silsiləsidir və bu ad günləri silsiləsindən biri də elə iştirakçılarımız arasında özünə məxsus yeri olan Könül xanımın ayın 25-i ad günüydü. İstəyirəm, biz də ona təbrik edək, gec də olsun. Və qutu. Qutu inşallah Könül xanımın şərəfinə yəqin ki, göy çıxarar. Yaxın bir ay ərzində bütün ad günləri olanları təbrik edirik. Davam yatamamın iştirakçıları adından. Ad günlərinə tamam deyək və oyunumuza davam deyək. Hansı qutu? 12 nömrəli qutu. 12? Aç. 12. Yeganə xanım. Bütün Azərbaycanın diqqəti sizdədir. Sizin açacağınız qutudan asılıdır bugünkü qazanc. ₺500. Bu tur qırmızılardır. Artıq. Çox sağ olun, Yeganə xanım. Nərgiz, gərginlik artıq.